Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Erməni silahlı qüvvələrinin geniş miqyaslı təxribatlarından sonra şəhid olan hərbiçilərimizdən biri də Mirtalıb Mirheydər oğlu Ağazadədir. Axşam az xəbər verir ki, Mirtalıb Ağazadə Beyləqan rayonu 2-ci Aşıqlı kənd sakinidir. Şəhidimizin anası və həyat yoldaşı dünyasını dəyişib. Bir körpəsi və atası var. Allah rəhmət eləsin.